Qarşıdan 11 günlük bayram tətili gəlir. Bu günlərdə bəzi valideynlər övladlarının dərsdən uzaqlaşmasını istəmir. Digərləri isə istirahətin daha vacib olduğunu düşünür. Bəs görəsən tətildə dərs oxumaqla bağlı şagirdlər nə fikirləşir? Mən daha çox valideynlərimlə vaxt keçirməyi sevirəm. Amma ona da dərsə də önəm vermək lazımdır. Adətən tətillərdə mən mütaliə ilə məşğul oluram. Tətildə işğaldan azad olmuş ərazilərimizə getmək istəyirəm. Adətən tətillərdə nə edirsən? Maraqlı məlumatlar toplayıb birlikdə olmağa çalışıram. Tətili səbirsizliklə gözləyirəm ki, nənəmgilə gedim. Nənəmgil üçün çox darıxmışam. Həm dərslərimi oxuyacağam, həm tətildən qayıdandan sonra isə təzədən dərslərimdə axsama olmasın ki, GSG-lərdə yaxşı qiymət alım. Açığı desəm, yatmağı çox fikirləşirəm, istirahət etməyi, düzün desəm, gəzməyi, ailəmlə vaxt keçirməyi, dostlarımla vaxt keçirməyi, oyunlar oynamağı çox səbirsizliklə gözləyirəm. Göründüyü kimi, şagirdlərin əksəriyyəti tətil günlərini daha çox istirahətə ayırmaq istəyir. Müəllimlər isə hesab edirlər ki, bu dövrdə yüngül, amma faydalı məşğuliyyətlər daha məqsədə uyğundur. Ev tapşırığı kimi yox, mütaliə etmək, humanitar fənlərdən, kitablar, bədii ədəbiyyatdan müəllimlər dərslər verirlər ki, oxumaq üçün, riyaziyyat yaxud başqa bir fənlərdən uşaqlara belə deyək, testlərlə işləmək, ev tapşırıqları olaraq keçmiş dərsləri təkrarlamağa, yəni bir 10 gündən sonra dərsə gələndə artıq uşaqlar hazırlıqlı olsunlar. Təhsildən də uzaqlaşmaq olmaz. Məsələn, mən bir müəllim kimi onlara bir bədii, bir kiçik də olsa bir əsər verirəm ki, bu müddətdə oxusunlar və qayıdandan sonra biz onu siniflə müzakirə eləyək. Heç olmasa deyirəm ki, gündə 1 saat vaxtınız heç olmasa mütaliə ilə məşğul olun. Mütəxəssislər vurğulayırlar ki, tətil günlərində uşaqların vaxtını yalnız dərs və ya yalnız istirahət üzərində qurmaq doğru deyil. Bu dövrdə əsas məsuliyyət daha çox valideynlərin üzərinə düşür. Uşaqlar eşitdiklərini deyil, gördüklərini artıq öyrənirlər. Hər gün olmasa da belə, heç olmasa həftədə 1-2 dəfə ailəlicə onların kitab oxuma saatı elan olunardı. Hamısı eyni zamanda kitab oxuyurlar və daha sonra bir-birinə oxuduqlarını anlata bilirlər. Ciddi valideyn, ciddi olmaq hər zaman gözəl bir nəticələr verir. Ancaq qəddar olmamalıdır valideyn və düşünməlidir ki, hər şey öz yerində olmalıdır, yəni miqdarında olmalıdır. Dərs tələb etmək də lazımdır. Dincəlmək də, bu balansı qorumaq çox vacibdir. Beləliklə, 11 günlük tətil nə tam istirahət, nə də fasiləsiz dərs deməkdir. Çünki həm dincələn, həm də öz üzərində çalışan şagird yeni dərs mərhələsinə daha hazır və motivasiyalı başlayır. Xatırladaq ki, Novruz və Ramazan bayramı ilə əlaqədar martın 20-dən 30-na qədər ardıcıl 11 gün qeyri-iş günləridir.